Xoca sən, Xoca sən, yoxsa Xoca Həsən? Sualı niyə verdiyimizi yəqin anlayanlar var. Hətta tarixi bilənlər irad da tutacaqlar. Araşdırmamız maraqlı, elə bir o qədər də qəribə faktı ortaya çıxarıb, gəlin süjetə keçək. Mən 70 təvəllüdəm. Mənim doğum şəhadətnaməmdə Xoca Həsən yazılıb. Xoca Həsən qəsəbəsinin giriş nöqtəsindəyik. Məhz qəsəbəyə girişdə belə bir plakat yer alır ki, məhz bu plakatda da Xoca Həsən deyə yazılıb. Mənim 81 yaşım var, cavan uşaqlıyım. 80 ildə mən Xoca Həsən bilirəm. Bu Rus şurasından deyir, Rus. Ona görə ad dəyişirmişdi. Həci sözünü onlar xoşlamırdılar Ruslar. Ona görə Rusçan Xacı Qasan deyirdilər daha. Qəsəbə sakinlərinin şəxsiyyət vəsqələrində yer adı Xoca Həsən deyə qeyd olunub. Amma onlar da məlumatlıdır ki, qəsəbənin adı 17-ci əsrdə yaşamış tacir Xoca Həsənin şərəfinə adlandırılıb. Xoca Həsən. Xoca Həsən. Həsən olub adı. Həsən. Həsən olub. Amma burada Xoca Həsən yazılıb. Xoca Həsən yazılır da, belə yazılır. Sizcə necədir? Xoca Həsən. Necə? Məncə Xoca Həsən olmalıdır. Niyə? Çünki o kişinin adı inandı da ki. Biz gələndən Xoca Həsən də görürəm bəzi reklamlarda, Xoca Həsən də görürəm. Bu adın yazılışındakı fərq özünü hər yerdə göstərir. Qəsəbədə yerləşən tibb məntəqəsinin üzərində Səhiyyə Nazirliyinə məxsus olan məlumat lövhəsində bax belə Xoca Həsən deyə yazılıb. Digər tibb məntəqəsinin üzərində isə iki məlumat lövhəsi yerləşir ki, burada da həmin sözün orta hərfi ə deyil, a hərfi ilə əvəzlənib. Səhiyyə qurumlarının qəsəbədəki nümayəndəliklərində olduğu kimi, ictimai nəqliyyatda da oxşar səhvlərə yol verilib. Metro stansiya ilə dayanacağa məxsus olan məlumat lövhəsi arasında təxmini 20 metr məsafə var. Amma metro stansiyanın üzərinə Xoca Həsən deyə qeyd olunub, məlumat lövhəsinin üzərinə isə Xoca Həsən deyə yazılıb. Bakı Nəqliyyat Agentliyinə məlumat verdik və cavabdan aydın oldu ki, Bakı metropoliteninin yox, onların səhvə yol verdikləri qənaətindədirlər. Xoca Həsən qəsəbəsində təşkil edilmiş dayanacaqların üzərində adların yazılmasında texniki səhv olub. Qısa müddət ərzində yeni dayanacaq nişanlarının qoyulması tərəfimizdən təmin ediləcək. Dilçilik İnstitutu isə hər iki qurumun yanlış yazdığını deyir. Yəni, nə Xoca Həsən düzdür, nə də Xoca Həsən. Xalq arasında necə tələffüz edilməyindən asılı olmayaraq, bütün yazılarda, şeylərdə, tablolarda yazılarkən Xoca Həsən kimi bitişik yazılmalıdır, böyük hərflə təbii ki. Çünki mənim şəxsi fikrimə, qənaətimə görə bu adın birinci komponenti olan Xoca Azərbaycanda şəxs adı kimi gedə bilər. Xoca Həsən adlı şəxs adı ilə bağlıdır və Xoca Həsən kimi də yazılmalıdır. Bəs niyə bu cür səhvlərə zamanında müdaxilə edilmir? Qurumdan deyildi ki, toponomika şöbəsi yeni yaradılıb. Dilçilik İnstitutundan başqa Milli Məclisdə də toponomika komissiyası fəaliyyətə başlayıb və bu cür mübahisəli sözlər bundan sonra parlamentdə müzakirə olunacaq. Aidə Zərgərli, Xəyyam Kərimli, ARB Xəbər.